Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. May 7-si saat 10 radələrində Xocalı rayon polis şöbəsində Zəfər yolunun Xocalı rayon Baharlı kəndi ərazisindən keçən hissəsində yol nəqliyyat hadisəsi baş verməsi barədə məlumat daxil olub. Dinin mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru polis kapitanı Eşkin Qasımov Oxu24.com-a bildirib ki, dərhal polis əməkdaşları hadisə yerinə gələrək müvafiq araşdırmalar aparıb. Onun sözlərinə görə ilkin araşdırmalar zamanı məlum olub ki, Şuşa şəhər sakini 1959-cu il təvəllüdlü Hüseynəli Süleymanovun idarə etdiyi İsuzu markalı yük avtomobili ilə idarə etməni istirəyək avtomobili aşırıb. Dərhal yaralı xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırmalar davam etdirilib.